Ukraynada Azərbaycanlılarla bağlı daha bir kriminal hadisə qeyd alınıb. Bir nəfər qətlə yetirilib. Məlumata görə paytaxt Kiyevin Desnyanski rayonu ərazisində 1996-cı il təvəllüdlü Məcidov Samid Lətivoğlu, həm yerlisi 1993-cü il təvəllüdlü Hüseynov Rasət Hafizoğlu tərəfindən kürək nahiyəsinə kəsici alətlərlə vurulduğuna görə həyatını itirib. Xəbərə keçmədən öncə kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Hadisəni törədən şəxs və hadisənin digər iştirakçısı 1982-ci il təvəllüdlü Vəliyev Seymur Cavanşıroğlu ölkəni hava yolu ilə tərk edərək qaçmaq istəyərkən yerli hüquq mühafizə orqanları tərəfindən saxlanılıblar. Hadisədən 2 gün əvvəl isə Ukraynanın Dnepr şəhərində Azərbaycanlı Anar Məmmədov qətlə yetirilmişdi. Ukrayna Daxili İşlər Nazirliyinin yerli bölməsi onun həmin bölgə üzrə kriminal qruplaşmanın rəhbərlərindən olduğu bildirilir. Polis əməkdaşları qatilin şəxsiyyətini müəyyənləşdirməyə müvəffəq olublar. O, 1993-cü il təvəllüdlü Yusif adlı Azərbaycanlı şəxs idi. Azərbaycanın Kiyevdəki səfirliyindən bildirilib ki, son vaxtlar demək olar ki, hər gün Ukraynanın müxtəlif bölgələrindən bu ya və digər formada Azərbaycanlıların kriminal, dələduzluq, oğurluq, ölkədə qanunsuz yaşama və s. əməllər ilə bağlı məlumat daxil olur. Ukraynada Azərbaycanlılar arasında kriminal hadisələrin belə çoxalaraq yerli ictimaiyyətdə müzakirələrə səbəb olması, Ukraynada fəal Azərbaycanlıları diplomatik missiyanı, ümumiyyətlə diasporu ciddi narahat edir. Bunun son illər xüsusilə də 2020-ci ildə Azərbaycanın qalib olduğu vətən müharibəsi ərəfəsində bir çox ölkələrdə olduğu kimi Ukraynada da diplomatiyanın və diasporunun nail olduğu uğurla bu ölkədə Azərbaycanla bağlı böyük rəğbətə kölgə salma ehtimalından narahatlıq ifadə olunur. Səfirlik diaspor təşkilatının rəhbərləri xüsusilə Ukrayna Azərbaycanlıları radası bu kimi halların qarşısının alınması üçün təbliğat, təşviqat işini gücləndirir. Xüsusilə də Azərbaycanlı gənclərlə profilaktik söhbətləri artırır. Xatırladaq ki, Ukraynanın ictimai siyasi, elm, təhsil, inzibati tip, biznes və digər sahələrdə bir sıra tanınmış azərbaycanlılar müxtəlif uğurlara imza atıblar. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Biz varlıq! Vəcdə! Biz varlıq!